Firdavsi Fərzəliyev ilk öncə Azərbaycan vətəndaşıdır. Ailəsinin qüruru, vətəninin qüruru, mən belə düşünürəm. Demək olar ilk sırada gəlir. Çünki mən karateni çox sevirəm. Karate mənim həyatımdır demək olar ki. Xeyr, hələ düşünməmişəm indiyə qədər. İlk Avropa oyunlarında ilk qızıl medalı verəndə, yəni o mənim üçün çox unudulmaz oldu. Yəni ölənə qədər də mən düşünürəm ki, o yaddan çıxmayacaq. Nizam intizamı mən düşünürəm ən öndə olmalıdır. Çünki idman həyatına ciddi yanaşmalıdır. Yeməyi qaydasında, içməyi qaydasında, idmanı qaydası. Yəni bunlar hamısı bir-birini tamamlayır. Mən belə düşünürəm ki, idmançı belə yaşamalıdır. Bakının gecəsi çox gözəldir. Gəzməyi sevirəm gecə vaxtı Bakıda. 2016-cı il dünya çempionatına çıxışı istərdim ki, təkrarlansın. Finala çıxış zamanı. Orada Holland rəqibimə 1-0 olaraq uduzmuşdum. Düzdür, hakim haqsızlığı vardı. İstərdim ki, o döyüş təkrar döyüşüm. Mən klassik game tərzində üstünlüyü verirəm, amma çox vaxt idman game-də oluram. Kitab oxumaqla ümumiyyətlə aram olmuyor, amma son zamanlar istəyirəm deyəndə, yəni oxuyuram. Mən onları necə düşünürəmsə, necə tanıyıramsa, onlar da mənə eynisi ilə. Daima yeni şeylər olsa daha gözəldir. Bəzən elə üçün maraqlı kinolar olur ki, ona yenidən baxmağa dəyər. Bəli, köçürmüşəm. Xeyr tutulmamışam, imtahandan da keçmişəm. Şəhər həyatı daha çox üstündür. Heç zaman kənd həyatı arzulamamışam. Tətili Azərbaycanda keçirirəm. Demək olar ki, mən hansı bölgə, hansı şəhərə getmirəm. Mən ancaq dənizə üstünlüyü verirəm. Bu ilk hədəfim Avropa çempionu olmaq və daha sonra Olimpiya lisensiya qazanıb çempion olmaq istəyirəm. Öz-özünə keçib gedir də bu qədər. Səbirliyəm, bəzən elə olur ki, elə yer var ki, orada da səbirli olmaq lazımdır, amma orada partlayıram, karatedə olmağım. Su həyatda ən yumuşaq şeydir, bəzən qayanı belə dağıdır. Demək olar ki, mənim zərərli vərdişim yoxdur, yəni sırf idmana bağlıyam. Heç bir ləqəblə elə adımla çağırıblar. Sosial biri deyiləm, yəni musiqili yerlərə getmək üstünlüyü verirəm. Mən cido idman növünü seçərdim, bu idmanda son bir neçə ildir ki, daha həvəsim artıb. Mən yaxşı sürücü olduğumu düşünürəm, çünki yəni mən elə çılğın sürmürəm, rahat sürürəm maşını. Toyota Camry deyərdim mən. Hibrid maşınlara münasibətim çox gözəldir. Son zamanlar Toyota hibrid maşınlarını görmək olar, gözü çox dəyir. Bildiyimiz kimi maskadır, spirtdir və hər zaman olduğu kimi telefon öz üzərimizdədir də. Dövlət işi ilə məşğul olmaq istərdim. İstərdim ki, dövlət qulluqçusu olum. Demək istərdim ki, özünüzü qoruyun, sağlamlıq hər şeydən vacibdir.